Gəncə yeni ilin sehrinə düşüb. Şəhərin əsas meydanında hündürlüyü 21 metr olan küknar ağacı qurulub. Burada balacaların asudə vaxtının səmərəli və maraqlı keçməsi üçün müxtəlif atraksiyonlar quraşdırılıb. Ərazidə tir, face art və s. fərqli əyləncələr üçün də şərait yaradılıb. Bununla yanaşı şəhərin baş meydanında 10 ədəd kiçik ev quraşdırılıb ki, burada da müxtəlif yeyinti məhsullarının tanıtımı və satışı həyata keçirilir. Bayram günlərində mütəmadi olaraq şov proqramlar, uduşlu viktorinalar baş tutacaq. Saat 17-dən başlayan və Gəncə Regional Mədəniyyət İdarəsinin təşkilatçılığı ilə baş tutan musiqili proqramlar dekabrın 31-nə dək davam edəcək. Dekabrın 31-də isə Yeni İl və Dünya Azərbaycanlılarının Həmrəlik Günü münasibəti ilə Gəncənin baş meydanında konsert proqramı təşkil olunacaq. Gəncə Yeni İli möhtəşəm atəş və şanlıqla qarşılayacaq. Gəncədə əslində belə abuhava ilk dəfədir, çox gözəldir əslində. Yəni Yeni İl abuhavası görünür. Uşaqlar üçün, əyləncə üçün şərait yaradılıb. Belə hər gün demək olar ki, biz bura gəlirik, uşaqlar əylənirlər, atraksiyonlar var cürəbəcürə. Burada atraksiyonlarda uşaqlar oynayırlar. İstəyərik, yəni hər il belə tədbirlər təşkil olunsun. Çünki gənclərimizin asudə vaxtını keçirmək üçün vasitələr çox azdır. Belə bir konsertin təşkil olunması da İstənilən insana fərqi yoxdur. Vaxtlarını səmərəli keçirmək üçün gözəl bir vasitədir.